Salam mənim əzizlərim, Eman mətbəxinə xoş gəlmişsiniz və biz bu gün nə hazırlayacağıq? Ev bulqası. Gözəl, yumuşaq, ətirli, dadlı, ləzzətli və belə deyim ki, sizin boş vaxtınız olanda hökm deyil ki, gedəsiniz dükandan bulka alasınız. Götürürsünüz 1 kilo un, 200 qram yağ, 1 stakan şəkər, 1 stakan su, 1 stəkan süd, 2 yumurta, 1 xörək qaşığı maya, 1 paçka vanil, 1 çay qaşığı duz. Qəşək xəmirinizi yoğurun və qəşək ev bulkası hazırlayın. İnanınız ki, nəticə çox gözəldir. Və biz nə edirik? Biz ən əvvəl, bildiyiniz kimi, apara hazırlayacağıq. Bulkan xəmirin hazırlamaqdan əvvəl, birinci növbədə mən apara hazırlayıram. Yarım stakan ılıq suda bir xörək qaşığı mayanı mən əvvəl həll edirəm. Bura əlavə eləyirəm. 2 xörək qaşığı un dolu. Bura əlavə eləyirəm 1 xörək qaşığı dolu olmayan şəkər. Və mən bunu yaxşıca qarışdırıram. Apara xəmirdə nə deməkdir? Ən əvvəl deməli, biz yoxluyuruq bu yolla. Mayamız yaxşıdır ya yox, yəni xəmir gələcək, gəlməyəcək. Mayanın keyfiyyətli olduğunu və apara ilə olunan xəmir, yəni dədə-baba bildiyimiz apara balatadır. Düzdür, balata biraz başqa cür hazırlanır. Amma kiməsə maraqlı olanda apara nədir? Apara bizim bildiyimiz balatadır. Mənim aparam gələnə qədər mən nə eləyirəm? Mən quru ərzaqları qarışdırıram. Deməli, xəmir yoğuranın mikserin qabına mən unumu əlavə edirəm. Mən əlavə edirəm duzu. Əlavə edirəm vanili. Əlavə edirəm şəkəri. Və mən bunları yaxşıca qarışdırıram. Unum ələnir və belə qarışdıranda un elə bilərsin ki, daha da qəşək hava ilə zənginləşir və xəmrimiz çox qəşək keyfiyyətli olmalıdır. Quru ərzaqlarım hazır və onu qeyd eləmək istəyirəm ki, apara hazırlayanda aparanın unu, şəkəri xəmirin ərzaqlarından götürmürsünüz. Yəni, beləcə yanınıza ayrıca un qoyursunuz, ayrıca şəkər qoyursunuz və hərəsindən, deməli, undan 2 xörək qaşığı, şəkərdən 1 xörək qaşığı, yarım stakan ılıq su qəşək apara hazırlayırsınız. Mən indi nə edirəm? Mən deməli, südlə suyu qarışdırıb ılıq eləməliyəm və yağımı əritməliyəm. Deməli, apara aktivləşib, artıq qalxır. Südlə suyu qarışdırdım, ılıq elədim. Yağı da əritdim, yağ da ılıqdır. Və mən nə edirəm? Mən başlayıram xəmiri yoğurmağa. Yumurtaları əlavə edirəm bura.
mayenin yarısını əlavə edirəm bura. Olsa hamısı gələcək. Və yavaş-yavaş gəlmiş aparanı əlavə edirəm xəmirin içinə. Və qalan mayemi əlavə edirəm xəmirin içinə. Bir stəkan su, bir stəkan süd. Mayalı xəmirə niyə bir stəkan su əlavə edirəm ki, bizim hazır olan məmulatımız yumuşaq olsun. Və əlavə edirəm bura illik olan yağımı. Və mən bu qabın qıraqlarını təmizləyirəm və xəmir yoğurmağı davam edəcəyim. Artıq xəmir hazırdır. Və mən xəmiri boşaldacağım indi. Qabın içinə. Xəmiri boşaldıram şişə qabın içinə. Və mən sizə indi xəmirin qıvamını göstərəcəm. Baxın, görün, bu bizim xəmirimiz. Və mən buraxıram xəmiri gəlməyə, üstünü örtürəm. Və bizim xəmirimiz gəlsin. Artıq xəmirim gəlib. Buna baxın. Və mən minirəm, mən bunun havasını çıxardıram. Bu mütləq. Və mən gözləyəcəm ki, xəmirimiz ikinci dəfə gəlsin. Bunu nə üçün edirlər ki, bulkadır, çörəkdir, mayalı məmulatdan mütləq gələn xəmiri bir dəfə havasını çıxardırlar ki, bişmişdən turşumuş iyi gəlməsin. Xəmirim ikinci dəfə gəlib, bir dənə baxın buna. Deməli, birinci dəfə xəmiri gəldi, mən onun havasını çıxartdım. Və mən gözlədim ki, xəmirim ikinci dəfə, bir dəfə də gəlsin. Əlimi bir balaca yağlayıram. Bir az mən deməli, burada yağ vuracam. Siz birdən bu xəmirin görünüşünə baxın. Bax, bu xəmirin görünüşü budur. Baxın, görün. Necə qoyursan, elə də qalır. Və mən nə edirəm? Mən deməli, xəmiri bölürəm kündələrə. 100 qramlıq kündələrə. Fikir verdiyiniz kimi görürsünüz ki, mən xəmiri qaytarmıram, yəni öfkələmirəm o qədər. Niyə? Deməli, mən indi kündələrə forma verəndə artıq xəmir əlimdə öfkələnmiş olur. Və mən tərəzi yolu ilə
nə lazımdır? 100 qramlıq kündələr. Kündələr 100 qramdan çəkildi və mən belə ovucumun içində deməli bulkalarıma forma verirəm. Və mən sizə bir məsləhət vermək istəyirəm. Yəni çox xəmiri bərkitməyin əlinizdə. Və mənim 1 kilo undan 20 dənə bulka çıxdı. Ovcunuzun içi ilə bulkanı kündələyəndə xəmirin köpüğün tam yatızdırmırsınız. Xəmiri bərkitmək olmaz. Bir şey göstərmək istəyirəm sizə. Xəmiri kündəni mən deməli yumuruyam kimi yumuruyum. Yəni bax belə kündəni basıb bərkitmir. Əks halda həm xəmir bərkiyir və gec gəlir. Və mən deməli bulqularımın üstünü örtürəm. Və 5 dəqiqə bıraxıram kündələri dinlənməyə. Kündələrim 5 dəqiqə keçib, kündələrim biraz gəlib və mən indi bulkalara forma verəcəm. Bulkalarımın 5-i sadə formada olacaq, yumru. Və mən bıraxıram, bunlar təzdən gələcəklər. Mənə lazımdır ki, mənim bulkalarım havalı olsunlar. Deməli, yerdə qaldı məndə 15 bulka. Biri raqale şəklində olacaq, biri ürək şəklində olacaq, bir dənə də bantik şəklində. Mən bunları qoyuram bura. Çox un olmadan xudmani beləcə yayıram. Üç dənəsini hazırlayacağım bantik şəklində. Xəmir çox qəşəy gəlibdi. Və mən bunu belə nazik yayıram. Biraz ərinmiş yağdan və belə sürtürəm. Biraz şəkər.
Və burada bücrünü düzəliş edirəm. Nəzarət edək ki, bunun bir hissəsi geçsin bulqamızın altına. Əks halda bişəndə bu qalxacaq. Bax bücrünü. Bunu hazırlayacağım ürək formasında. Və təbii ki, ürək bulqası hazırlayanda mütləq yağ vurulur, şəkər, bucuna vururuq. Burada belə yapışdırıram. Sonra mən belə ağız-ağıza gətirirəm. Bax bu cürlə. Və tən ortadan bıçaqla bu cürlə. Və davam edirəm. Və nəzarət edin ki, əsas işiniz kündənin arxa hissəsində geçsin. Ucuna vurduz və belə ağız-ağızda gətirirsiniz. İnanılmaz görünüş, inanılmaz da artıq kündələr gəlib, hazırdır. Və bacardığınız qədər unu az istifadə edin. Niçin ki, hazır bulqanın üstündə bu un hiss olunacaq. Mən belə kəsiklər eləyirəm. Bura biraz cem qoyuram. Bu şokoladda ola bilər. Bu bişmiş zquşonkada ola bilər. Bu kəsmik də ola bilər. Və mən neynirəm? Bax, bu cürlə. Burada da düzəliş edirəm və bulka gəldi bura. Və cemi bulkaya qoyanda nəzarət edin ki, cem heç yerdən çıxmasın. Əks halda bulkanın görünüşün tamam bərbat vəziyyətdə edəcək. Bulkalarıma forma verdiyim 3 çeşiddə bulkadır. Cemlə rəqalib, ürək formasında, bantik formasında və sadə yumruq. Və bax, bu məqam var ha, mən bıraxıram, bılar tamam gəlsinlər. Bax, bu bulka var ha, yumruq. Bu indi hələ bir az da gələcək. Onun üçün də bu bulka istəyirsiniz bir həftədə qalsın, bu bulka bərkimir. Bulkalarım gəlməkdə olsun və mən neynirəm? Mən yumurtanı hazırlayıram. Və bugünkü yumurtalarım balacadır deyənə adətən reseptə gedir. Bir yumurta bütöy, bir yumurtanın sarısı. Yumurta balacadır deyənə mən bugün 2 sarı elədim və bir bütöy. Mən bura duru yağı əlavə elədim və mən yaxşıca çalıram.
Niyə duru yağ əlavə eləyirəm yumurtaya? Onda bulkaların üstü işıltılı olur. Sobanı yandırmışam 170 dərəcə konveksiya funksiyası ilə bulkalarımız bişəcək. Bulkalarımıza baxın görün. Görün necə artıq gəliblər. Hətta siz barmağınızı belə bulkaya vuranda siz hiss eləyirsiniz ki, bulkalar havalıdır. İki dəqiqə keçsin, piç qısın. Artıq bulkalar gəlib, görünüşünə baxın, yenə vurğulayıram. Bulkaya əlinizi vuranda elə bilərsiniz ki, bulkalar sobadan çıxıbdır. Və mən yavaş-yavaş bunların üzərinə yumurta çəkirəm. Sobam 170 dərəcə konveksiya ilə. Və mən niyə yumurtanı yavaş-yavaş çəkirəm ki, bulkanın köpü yatmasın. Çox ehtiyatla, zərif. Bulkaları ancaq alır neynəmək? Ancaq qızarmaq. Artıq gəliblər. Çox asta-asta yumurtanı çəkəndə fırçanı elə vurun ki, bulkaların üstünə, bulkaların köpü yatmasın. Mayalı xəmirin bir xüsusiyyəti var. Biraz ehtiyatsızlıq olsa, onların köpü yatır və ikinci dəfə çox gec deməli əmələ gəlir. Yumru bulkalarımı, sadə bulkalarımı mən axırda bişirəcəm. Və fikir verdiyiniz kimi mən üstün açmıram ki, bulkalarımızın üstü qaysaqlanmasın. Bu cür nə? Və mənim bulkalarım getdi peçə. Mənim əzizlərim, siz bu gözəlliyə baxın. Bilirsiniz nədir? Bu, möhtəşəm bir görüntü var burada. Möhtəşəm bir ətir var burada. Və baxın, görün, bu mənim bulkamın yumuşaqlığı. Mən hətta belə qırım. Baxın, görün, içinə hamısı bişib. Və mən bugün 1 kilo undan 20 bulka çıxdı məndə. Baxın, görün, mən deməli 4 çeşiddə bulka hazırladım. Bulkanın çeşidi hələ də çoxdur. Bu xəmirdən qəşəy piroq hazırlamaq da olar. Yaxın zamanlarda onu da sizə göstərəcəm. Və buna baxın. Yəni, burada möhtəşəmdir bu. Buyurun, mənim reseptimlə bulka hazırlayın. Qatqısız, ev üsulu, yumuşaq, dadlı, ləzzətli ev bulkası. Sizə nuş olsun.